Hər vaxtınız xeyir olsun. Oturdum, fikirləşdim ki, bijuteriya mağazamızı çoxdandır çəkmirəm. Bijuteriya həvəskarı müştərilərimiz çoxdur. Onlar üçün də bir bijuteriya mağazamızı çəkəcəm bu günləri. Video başlamaqdan öncə buranın da ünvanı xatırladım. Elə ünvan eynidir demək olar ki. Yeni Yasamalda, Dadaş Binyazadə küçəsidir bax bura. Görürsünüz 211 nömrəli marşrut getdi. 20 yanvarda Azır su tərəfdə 211 nömrəli marşrut bax gəlir düz babırda. Görürsünüz bus işarəsi var orada. Babırda saxlayır. Babırda da araz var. Arazdan üzbəyüz bizim bijuteriya mağazamızdır. Onu da xatırladım ki, bijuteriya mağazası bizdə sırf 1 manatlıq deyil. 1 manatlıq da dəyişə çox mal var. Onları göstərəcəm. Mağazanı bölmüşəm 2 hissəlidir. Görürsünüz yazılı babırda bijuteriyalar 1 AZN-dən başlayan qiymətlə. Onu indidən yəni deyim, izah eləyim. Çünki müəyyən problemlər yaranır həmişə kimi. Girəndə mağazaya, mağazanın sol tərəfi. Qapını bağlayın, üzr hesab edin. Mağazanın sol tərəfi sırf 1 manatlıq mallardır. Yəni sol divarda nə görürsünüzsə 1 manatdır. Həmişəki hansılar ki, bizdə 1 manat olub və 1 manata yeni bir şeylər də gəlib. Sol tərəfi daim 1 manat olaraq saxlayırıq. Sağ tərəf isə qarışıqdır, onu da göstərəcəm. Başlayın 1 manatlıq aksesuarlardan. Burada müxtəlif broşkalar var, 1 manata da var. 50 qəpiyə də var. Bu belə dəmirləri var. Orta ölçülüdür, bunun biraz böyüyü də var, o 2 manatdır. Bu 1 manatdır. Ondan sonra... Belələri var 50 qəpiyə. Belələri var 70 qəpiyə. Bunlar da 70 qəpiydi. Bunlar 50 qəpiydi. Biraz böyükləri var 50 qəpiyə. Xırda dəmirlər var. Bunlar 50 qəpiydi. Belələri 40 qəpiydi. Bunlar 30 qəpiydi. Müxtəlif sırğalar var. 1 manatlı cəmisi var bu sırğalar. Müxtəlif rənglərdə, belə müxtəlif fasonlarda. Xatırladım, sol hissədə nə göstərirəmsə, bəndə göstərdiklərimin hamısı 1 manatdır. Belə 1 manata super modellərdir, ikisi 1 manatdır. Xırdası da var, böyüyü də var belə. Belə bir model. Çeşit çoxdur. Çeşit bizim daimi müştərilərimiz bilirlər ki, biz həftədə ən azı 2-3 dəfə yeni çeşit gətiririk. Çünki müştəri həmişə yeni çeşit istəyir, daim yeni çeşit istəyir. Biz də həvəslə o yeni çeşidləri gətiririk. Çünki o müştərilər də gəlir, onu alır. Video gedə-gedə onu da xatırladım ki, bizdə topdan satış da mövcuddur. Kim ki, bijuteriya alveri ilə məşğuldur, videonun altında nömrə olur. O nömrə ilə əlaqə saxlayın, sizi ataq qrupa. Qrupda bütün topdan qiymətlər və topdan alış-veriş hamısı qrup vasitəsi ilə olur. Kim istəsə, buyura bilər. Bunlar göstərdiyim çeşitlər 1 manatdır. Minimum burada 20-30 dənə fərqli-fərqli çeşitlər var. Gümüşüsü var, qızılısı var. Bunlar hamısı 1 manatdır. Burada müxtəlif çeşidlər var. Pandora super modeldir. Demək olar ki, hər zövqə uyğun. Burada görürsünüz, hamısı fərqli-fərqli çeşidlərdir. Minimum 20-30 ədəd çeşid var. Hərflər var, bax belə. Hərflər Azərbaycan hərfləri deyil, ingilis hərfləridir. A-dan Z-yə bütün hərflər var. Təəssüf ki, bizim hərflər yoxdur. Ə-dir, Ö-dir, bu hərflər yoxdur. Amma A-dan Z-yə ingilis əlifbasının bütün hərfləri var. Sonra belə qəşib boyunbağı. Bir manatdır bunun biri. Burada müxtəlifdir. Gümüşüsü də var. Müxtəlif çeşidləri var. Ayaq bağları. Bir manatdır cəmisi. Gümüşü rəngi də var. Uşaqlar üçün belə rəngli saçlar. Hörüylüsü də var, sadəsi də var. Sonra qaş istəyirdilər saç üçün. Saç üçün qaşlar gəlib. Bax, belə, bu 1 manatdır. Bir də bunun belə variantı var. Bu 2 manatdır. Belə saç var. Uzaqdan çəkim. O 1 manatdır o saç.
Bu manatlıq hissədə belə rezinkalar, bu hamısı bütün paçkası 1 manatdır. Qara rəngi də var, xırdaların tam ağ rəngi də var. Biraz bundan iri ağı da var. Sonra belə rəngillər var, içində 10 ədəd olur. Bu 1 manatda 10 ədədi. İriləri var, 5-i 1 manata. Bir də ondan biraz kiçikləri var. Kamera əks etdirmir, işıq biraz zəifdir burada. 10 ədədi 1 manata. Müxtəlif uşaqlar üçün bu belə rezinkalar var. Müxtəlif çeşiddə, çeşid çoxdur. Hər zövq uyğun, bax belə gördüyünüz kimi çeşidlər var. Bax bunlar hamısı 1 manatdır. Bax belə qəşəng bodaqlar var, bunlar yeni dəbdir. Yeni gəlib, bunlar yeni modellərdir. Qarşıq hissəni də göstərim sizlərə. Bu hissədə qiymətlər müxtəlifdir. Burada komplektlər də var. Bax gördüyünüz bu ağ paçkalı komplektlər. Sırf ağ paçkalı bu komplektlərə aiddir. Bunların hamısı standart 6 manatdır. Lakin sayı məhduddur. Onu da xəbər eləyim. Kim istəsə buyurub gələ bilər. Bir-bir yavaş-yavaş göstərim sizə. Bax bu ağ paçkalı olanlar 6 manatdır standart. Üzüz bütün bu ağ paçkalar, hamısı bura kimi 6 manat. Sonra belə bir modellər var, bunlar 3 manatdır. Müxtəlif çeşidləri var bunların, hamısı superdir. Kamera çəkdirə bilmir, amma super parıltılı mallardır. Çox gözəldir, keyfiyyətlidir bunlar. Müxtəlif dizaynda var, bunun özü superdir. Bu modeldən çox xoşum gəlir. Yeni dəbli modeldir bu. Subun qızılı variantı da var. Belə stal sırğalar var. Bunlar da 3 manatdır. Stal bilirsiniz də çox uzun ömür olur. Demək olar ki, bunlara rəngi getmir. Bu düzgün işlədilsə, yəni elə bir insanlar var ki, onlar da ümumiyyətcə bu rəngi. Amma dəhşət uzun ömürlüdür bunlar. Yəni rəngi getməyən sayılır bunlar demək olar ki. Və belə model də var. Bunlar staldir. Burada çeşid müxtəlifdir, çoxdur. 2 manata da var burada, 3 manata da var, 4 manata da var. Bura qarışıqdır. Bax bunlar təzə modeldir, hamısı 2 manat. 2 manatda da bunlar göstərdiklərim. Bu fashion yazılı olanlar ikisi bir yerdə 2 manatdır. Bax bunda müxtəlif çeşidləri var. Hər zövqə uyğun. Ürək, elfil qulləsi, kəpənəklər, bax belə yazılılar, pandoraları. Bax bunlar hamısı 2 manatdır. Göstərdiyim modellər, bunlar, fashion yazılı olanlar, hamısı 2 manatdır. Müxtəlif seplər də var, seplərin içində ikili seplər də var. Bu ikili seplər, Actenis brendinin sepləri 3 manatadır. Burada seplərdə də qarışıqdır, 1 manata da var bizdə orada, amma bu hissələr mağazanın sağ tərəfi qarışıqdır. Belə stallər var, burada illərdir. İllər başlayır 90-cı ildən 2010-cu ilə qədər. Styldir. Styldə bildiyiniz kimi, yəni çox adam bilir, çox uzun ömürlüdür. Normalda qaralmır. Düzgün işlədilsə, bunlar qaralmır. Müxtəlif çeşidləri var. Style keyfiyyətli olduğuna görə dəhşət çoxdur. Bax, göstərdim, hamısı styldir. Styllərin də hamısı standart. 4 manata satışıdır. Sonra belə dini modellər var. Belə modellər çoxdur. Dəhşət çox seplər var, dəhşət çox modellər var. Hamısını bir-bir çəksəm, minimum yəni 2 saatımı alar. Sizi də çox yormaq istəmirəm. Çünki video çox uzun olanda kimsə axıra kimi baxmaq istəmir. Ona görə normalda video 10-15 dəqiqə. Belə ikili seplər, styldir bu da. 3 manatdır cəmisi. Bu sep aralanır, ayrı-ayrı verilir. Yəni burada birini eləmişəm. Tapsam onu göstərəcəm sizə. Bu formada ortadan qırılır. Biri bir nəfərə verilir, biri də o birisi nəfərə verilir. Bu hissə isə mağazanın sonunda ancaq xupinqlərdir. Xupinqdə hamı bilir ki, rəngi ümumiyyətcə getmir. Xupinqin də modelləri çoxdur. Kim istəyirsə buyura bilər. Bir-bir yaxından çəkin, baxın. Bunlar hamısı göstərdiklərim xupinqdir.
Hopiklərdə 4 manatdan başlayır, 5-ə, 6-ya, 7-yə modeldən asılı olaraq. Yavaş-yavaş çəkin, bütün modellərə baxın. Hopping indi də çoxdur və hopingin gəlişi də çoxdur. Get-gedə, yəni hopinglər çox aldılacaq. Hətta hopingin paçqasını belə dəyişmirik ki, yəni müştərilər özləri tanıyırlar bu modeli. Hopingin xüsusiyyəti odur ki, hopping ancaq qızıl modellərlə işləyir. Yəni hopingin bu modeli varsa, deməli bunun eyni qızılı var. Yoxsa hopping o modeli istehsal eləmir. Sırf qızıl modellərlə işləyir. Rəngləri də hələ paçqanın içindədir bu. Yəni bu polietilen klyonkadan da bunun rəngi görsənir ki, sırf elə bil qızıldır konkret. Hələ paketin içindədir. Bax bunlar hamısı hopinglərdir. Müxtəlif uzun modellər, hər zövqə uyğun, hər yaşa uyğun hopinglər var. Və yenə də dediyim kimi, topdan satış da var. Kim istəyirsə, videonun altındakı nömrə ilə əlaqə saxlayarsınız. Qrupa daxil edərik. Orada hər gün şəkillər paylaşılır. Və bunlar hopingdir. Yavaş-yavaş çəkirəm ki, hamıya aydın olsun. Kim ki hansı ki modeli xoşuna gəldi, videonu screen eləyə bilərsiniz həmin şəkili. Ki, bura gələndə, misal üçün, kimsə izah edir, burası belə, sağı belə, solu belə elə bilmək olmur. Konkret şəkil olsa daha rahat olar. Müxtəlif qolbaqlar da var burada. Qolbaqlar hopinglər tərəfdədir, amma hamısı hoping deyil. Hoping olan qolbaqlar ancaq bunlardır. Gümüşü var, bu belə qızıl modellər var. Bunlar hamısı hopingdir. Yəni, soruşarsınız, mən özümdə göstərərim. Qolbaqlar da müxtəlifdir. Bu yaxınlarda yenə qolbaqlar da gələcək. Onlar üçün yer açmışam. Hələlik bu qədər. İzlədiyinizə görə təşəkkür. Xoş kommentariyalar gəlir. Onlara görə də hər kəsə təşəkkür edirəm. Çox sağ olun.